Bugünkü verilişimizin mövzusu estetik stomatologiya olacaq. Verilişimin qonağı Medistar Klinikasının əməkdaşı həkim stomatoloq Fərid Zeynalovdur. Fərid doktor Ankara Universitetinin stomatoloq fakültəsinin məzunudur. Bir çox beynəlxalq stomatoloji elmi cəmiyyətlərinin üzvüdür. 70-dən çox kongres, seminar və kurs iştirakçısıdır və 14 illik praktik təcrübə malik olan həkimimizdir. Doktor, xoş gəlmisiniz. Xoş gəldik. Doktor, bugün biz estetik stomatologiyla danışmaq istəyirəm. Xüsusən də estetik stomatologiyada nə kimi yeniliklər var? Çünki insanlarda xarici görünüşdə çox vacibdir, təbəssümlərə çox fikir verilir. Yəni estetik stomatologiyanın son dövrlərdə nə kimi nailiyyətləri var? Estetik stomatologiya açıqçası desək son dövrlərdə çox inkişaf elədi. Həddindən artıq texnoloji gəlişmələr oldu. Bizim üçün ən vacib olanlar insanların təbəssümünü artıq istədiyimiz kimi gözəlləşdirə bilirik, istədiyimiz kimi dəyişdirə bilirik. Heç bir məhdudiyyətimiz qalmadı. Ən son nailiyyətlərdən misal üçün laminat veneer və metalsız keramikalar qeyd edə bilərik. Ən çox rəğbət görən, ən çox hal-hazırda bizdən istənilən bunlardır. Laminat veneerlər insanların təbəssümünü çox asan bir şəkildə çox tez və inanmayacaq dərəcədə dəyişdirə bilir, gözəlləşdirə bilir. Bunları görüntü ilə görsətsəm əslində çox daha yaxşı olar. Görüntümüz varsa siz görüntülər verin. Çünki mənə də maraqlıdır, məsələn, bu kino estrada ulusu olsun, televizorda baxdığımız insanlarda hamısı da qüsursuz dişlər görür çoxunda. Yəni bu, yəqin ki, estetik stomatoloq əməyidir də. Yəni bu təbii bir dişlərə deyil, amma insanlar özlərinin belə dişlərə çox rahat hiss edirlər. Bunlar haqqında da siz görüntüləri verici danışaraq. Misal üçün, görüntülərdə göründüyü kimi insanların dişini xüsusi laminat veneer dediyimiz incə keramikadan və ya müxtəlif materiallardan hazırladığımız incə dırnağa bənzər 1 mm qalınlıqda qapaqlarla çox asan şəkildə dişləri çox az yontaraq düzəldə bilirik. Bu bir növüdür estetik stomatologiyanın hal-hazırdakı bu sırf gözəlliyə, sağlam rəngi, forması dəyişmiş olan dişlərin düzəltmək üçün. İkinci növ metalsız keramika, yəni görüntüdə gördüyünüz kimi həddindən artıq çox zədələnmiş, görüntüsü çox estetik olmayan dişləri xüsusi qapaqlarla düzəldə bilirik. Bu qapaqlar xüsusi materiallardan, zirkon dioksid materialı dediyimiz materiallardan düzəldilir və son dərəcə estetikdir, asan düzəldilir. Ağrısızdır mı bu proses? Nə formada? Təbii ki, estetik bir... Düşünün ki, bir estetik bir əməliyyat olursunuz, sadəcə dişlərinizdə olursunuz. Dişlərin estetik əməliyyatı buna deyilmiş. Müddəti nə qədər, yəni uzun bir prosesdir? Təxminən bir həftəyə, 10 günə düzəldən bir şeydir. Tamamən bu görüntüdə gördüyünüz kimi görüntüyü əldə etmək olar. Təbii ki, o zaman Hollywood təbəssümü deyirlər. O buna mı deyilir? Bəli, bəli. Əslində, bax, bu görüntü görürsünüz, aşağıda əvvəlki və sonraki görüntülər. Əvvəlki görüntü belə idi və sadəcə 2 həftədən sonra yandakı görüntüyü görürsünüz. Məncə, son dərəcə estetikdir, son dərəcə gözəldir. Bunu əldə etmək əvvəllər çox çətin idi insanların, bəlkə xaricdə ancaq bunu həll eləmək olurdu. Hollywood görüşü deyilən tərz budur. Kaliforniyada ilk dəfə Hollywoodda bu ortaya çıxıb və hal-hazırda Medistel klinikası olaraq bir neçə ay əvvəl biz də Kaliforniya diş həkimləri assosiasiyası ilə Asatsatçasının kurslarına qatıldıq. Oradakı bütün o kursları keçdik. Yeniliklərlə tanışdıq. Və təbii ki, hal-hazırda bu dişlər Los Angeles-da düzəldilə bilirdisə, İndi Medisa klinikasında hal-hazırda bizdə bu düzəldilir və görüntü də belədir. Yəni, bir də sən bu venir qoyduqdan, aralarda məsafə olmalıdırmı, yoxsa bu normal bir şey sayılmırmı məsafə? Əslində, dişlər tək-tək düzəldilir, birləşmiş deyil. Görüntüdə də, məsəl üçün, burada gördüyünüz görüntülərdə dişlər sadəcə tək-tək düzəldilib. Və dişə mümkün olduğu qədər az zərər verilərək düzəldilib. Bu zirkon qapaqlarda resimdə gördüyünüz əvvəlki və sonraki vəziyyətləri, yəni məncə son dərəcə estetik bir görüntü əldə edirik və dişlərə qətiyyən heç bir zərər verilmir. Zərər verilmir. Bunların rəngini də pasiyyət özünü seçir, yoxsa ki, tam ağ da ola bilər, bir az, yəni... İnsanların zövqü deyişir. Kimsə böyük diş istəyir, kimsə xırda diş istəyir, kimsə ağ diş istəyir, çox ağ diş istəyir. Və bu zirkon qapaqlar, bunların müxtəlif növləri var təbii ki, müxtəlif markaları var. Bizə imkan verir ki, biz bunu istədiyimiz kimi forma verək, istədiyimiz kimi rəng verək, istədiyimiz kimi böyüklük verək. Rəsimdə gördüyünüz kimi, 3 fərqli pasiyentimizdir və 3 fərqli tamamən diş görüntüsü var. Bu, insanların öz zövqlərindən asılıdır. Yəni, necə ki, insanlar giyinir zövqlərinə görə,
hal-hazırda dişləri də bu vəziyyətdə düzəltmək mümkündür. Yəni hər kəs standart bir dişlərlə olmur. Olmur. Yəni bunu bu dişləri dişin öz funksiyası, çeynəmə funksiyası heç bir təsiri yoxdur. Tam normal tamamən normala gətirilir. Hətta qapanış normal deyildirsə, məsələn, ikinci rəsmdə gördüyünüz qapanış normal deyil, bir əyrilik var. Bəli. Onu belə düzəldirik. Əvvəllər ortodontik müalicə növlərində uzun müddət aylarca düzəldilirdisə, hal-hazırda qapaqlarla bunu daha qısa müddətdə normala gətirib insanın normal qidalanmasını, normal gülümsəməsini, danışmasını təmin edirik. Aydın doktor. Yəni diş ağardılmalarından danışdıq. Yəni gələcəkdə məsələn bu dişlərə də saralma baş verir. Bunlar da ağartma olar. Normal. Deyil, qətiyyən deyil. Bunlar süni materialdır. Son dərəcə keyfiyyətli materiallardır. Yəni heç bir rənglənməsi, sürtünməsi, yeyilməsi olmur. İllərcə, 10 illərcə ağızda istifadə olunur və ilk günkü kimi təmiz və eyni rəngdə qalır. Yəni bəlkə də 10 illərcə qalsa heç bir dəyişiklik olmaz. Neçə ilə tətbiq olunur bu lamina vinirlər artıq? Lamina vinirlər artıq bir 15 ilə yaxındır ki, tətbiq olunur. Təbii ki, hal-hazırda texnologiya son dərəcə inkişaf elədi. Əvvəllər biraz nöqsanları var idisə. Biraz qalın idi səhv eləmirəm. Biraz qalın idi, biraz qırılma ehtimalı var idisə. İndi IMAX dediyimiz, Empress dediyimiz növləri çıxıb və çox sərtdir. İnsanlar hər şeyi yeyə bilər, heç bir məhdudiyyət yoxdur. Həm gözəldir, həm sərtdir, həm uzun müddətlidir, davamlıdır. Yəni sevindirici aldır ki, artıq Bakıda da bu var. Çox gözəl. Məsələn, normal əgər pasiyentin normal dişi varsa və bunun rəngindən xoş gəlmirsə, bu diş ağardılmaları nə formada həyata keçirir? Hansı metodlar var? Diş ağardılmaları əslində çox uzun müddətdir həyata keçirilir. Sadəcə yenə də texnologiyanın inkişaf etməsi ilə bu da daha asanlaşdı, bu da daha keyfiyyətli hal olmağa başladı. Əvvəllər bunu xüsusi led işıqlarla edirdiksə, uzun müddət idisə, biraz narahatçılığı, həssaslığı var idisə, hal-hazırda xüsusi gellər vasitəsilə bunu işıqsız 20 dəqiqəyə yarım saata dişləri 3-4 ton ağardırıq. Bu da artıq Bakıda var, bunu da artıq tədbiq edirik. Nümunələri də göstərəcəm, necə etdiyimizi də. Məsəl üçün, daşlanmış, çox həm sağlıqsız, həm də ki, estetik olmayan görüntülər var. Dişlərin alt rəsmində gördüyünüz kimi yarısını təmizləmişəm, yarısı olduğu kimi qalır ki, bir görünsün fərq. Bəriz, bu həm diş ətlərində bir xəstəliklər var, gingivit, paradontoz xəstəlikləri var. Bunlar müalicə olunur və bundan sonra diş ətləri normal vəziyyətə gəldikdən sonra pasiyentlərimiz təbii ki, biraz da estetik istəyir. Çünki artıq həyat tərzimiz budur. Estetik olmadan yaşamaq olmur. Bu insanların karyerasına təsir edir, bu insanların şəxsi həyatlarına təsir edir. Onun üçün bu təmizliklər, bu müalicə aparıldıqdan sonra istədiyi vəziyyətdə dişlərin ağardılması prosesinə gedir. Məsəl üçün, gördüyünüz kimi, üstdəki dişlər ağardılmadan əvvəl, altdakı ağardılmadan sonra yanlarında xüsusi rənglər var. Onları, yəni, nə qədər fərq olduğunu görə bilirik. 3-4 ton fərq olur. Təbii ki, bu halda dişlərin forması değişmir. İnsanın dişləri necə var idisə, hələ də qalır. Sadəcə rəngi değişir. Bunu da etməyinin yolları da çox asandır, çox qısa müddətdə alınır. Dişlər xüsusi preparatlarla diş ətləri izolyasiya olunur. Xüsusi gellər üstünə çəkilir. İkinci rəsmdə, ortadakı rəsmdə gördüyünüz kimi. Və 20 dəqiqə, yarım saat gözlənildikdən sonra o gel təmizlənilir. Dişlər çox qaralıbsa, çox sarıdırsa, bu ikinci seansa da ehtiyac ola bilər 1-2 gündən sonra. Amma əksər hallarda bir seans belə kifayət edir ki, dişlər ideal ağ vəziyyətə gəlsin. Yəni bu dişlər ağardıldı. Yəni bunu normal qulluq edəsə, təkrar belə bir prosedura ehtiyac nə zamandan sonra olur? Bir şey qeyd edeyim, dişlərdə heç bir süni şəkildə ağardılma aparmır. Yəni rənglənmə yoxdur. Yoxdur. Dişlər sarı idi, öz rəngine qayıdır, süni rənginə qayıdır. Bu hansı bir müddət olmuşdu sarı? Təbii ki, İndi öz müddətinə qayıtdı. Bunu normal qulluq olursa, neçə ildən sonra yenə təbii, saralır? Təbii, normal, çox saralmaz. Gigiyenaya saralmaz. İnsan dərisi, deyəlim ki, gün altında qaralır, sonra ağarır, rəng değişir. Yəni, burada dediğim müddət bir il mi çəkilmir, iki il mi çəkilir, üç il mi çəkilir? İl yarım, iki ildən sonra bu ağartmanı təkrarlamaq olur. Təbii ki, 100% qətiyyən. İldə bir dəfə olur. Qətiyyən, ildə bir dəfə olunması xəstələrimiz var edir. Heç bir qətiyyən bir şey yoxdur. Bunlar standartlaşdırılmış Amerika standartlarına görə, Avropa sağlıq standartlarına görə istehsal olunmuş preparatlardır və qətiyyən heç bir zərər yoxdur. Yəni, çünki biz bəzən eşidirik ki, məsələn, stomatoloji reklamlar olur. Yəni, mən çox fərqli metodlar olur və fərqli qiymətlərlə olur. Bəziləri çox ucuz elir, bəziləri çox baha elir. Yəqin ki, bu istifadə olunan maddələrdən asılıdır. Çünki çox gözəl buna fikir verdiniz, buna diqqət çəkdiniz. Buna da pasiyentlərimiz diqqət eləməlidir.
Çox ucuz materiallar var. Hətta apteklərdə satılan insanların evdə istifadə edə biləcəyi materiallar var. Bunlar sertifikasiya keçməmişdir. Pasientlər bunu bilsinlər ki, bunu alaraq biraz riskə girirlər, biraz zərər verə bilərlər özlərini. Biz bununla dəfələrcə qarşılaşdırdıq. Diş ətlərində yanıqlarla müraciət eləyirlər. Dişlərdə son dərəcə xoşa gəlməz həssaslıq əmələ gəlir. Bəli, bunu peşəkarlar etməlidir. Xüsusi materiallarla etməlidir. Bildiyimiz, denədiyimiz, kliniki aprobasiya keçmiş materiallarla. Onun üçün hələ bir şeylərdən çox-çox diqqətli olmaq lazımdır. Bu işin bir standartı var. Sağlıqla, insanlar öz sağlığı ilə biraz zarafat eləmək mümkün deyil, özlərinə zərər verilir, ciddi vəziyyətlər əmələ gəlir. İstifadə edilənlər professional, peşəkar gelirlər isə qətiyyən tamamən zərərsizdir. Əlbət, çox təşəkkür edirəm. Bir də bu keramikalardan istərdik danışaq, çünki metalsız keramikalar indi zirkonlarla yeni müalicələr başlayır. Bunun metalika keramikadan fərqi nədir, bunun üstünlükləri nədir, bu barədə biraz xahiş edirəm. İllər, uzun illər bizim pasientlərimiz də bunu çox yaxşı bilir. Metal keramika qapaqları istifadə edilir. Bayaq göstərdiyim bu nümunələrdə biz metalsız keramikanı, zirkon qapaqları görə bilirik. Metal keramika dişlər, süni dişlərin özülü xüsusi metallardan düzəldilirdi və üstü keramika ilə, farforla bağlanılırdı, müəyyən bir form verilirdi. Bunun bir neçə qüsurları var idi. Misal üçün, bir müddət keçdikdən sonra diş ətində bir qaralmalar, biz buna tatuaj deyirik, gingival tatuaj deyirik, bir qaralmalar, tünləşmələr əmələ gəlirdi. Bu konstruksiyalar istədiyimiz kimi estetik olmurdu. Çünki altında metal olduğu üçün şəffaflıq olmurdu. Təbiidir, şəffafdır, işıq keçirdir, bir gözəlliyi var. Metal keramikada bu olmurdu. Onun üçün bir neçə ildir daha katkam texnologiyaları ilə düzəldilən metalsız keramikalar var. Bunların da müxtəlif növləri var, dioksid sirkonlar var, disilikatlar var və s. Ən çox istifadə olunan, sərt olan metalsız keramika növü zirkoniumla düzəldilən zirkon qapaqlardır. Nümunələrdə gördüyünüz kimi son dərəcə estetikdir, şəffafdır. Metal keramikadan fərqi estetik olmasıdır. İllər sonra heç bir fərqin olmamasıdır, qaralma, tünləşmə olmamasıdır və sərt olmasıdır. Fərq budur, düzəldilməsi də daha asan oldu, çünki metal olmadığı üçün biraz daha keyfiyyətdə alınır. Yəni, xəstələrə bunun yerləşdirilməsi də eyni texnologiya? Eyni texnologiyadır, xüsusi yaxşıdırıcılarla. Məsəl üçün, resimdə gördüyünüz koronkanın, qapağın iç qısmıdır. Görürsünüz ki, tamamən ağdır, diş kimidir. Artıq təbii dişə demək olar ki, 100% yaxınlaşdıq və nəticələri də ki, metal keramikadan qət-qət daha yaxşıdır. Yəni, bu normal diş, əgər sağlam diş olmasa, biz ona implant olunmalıdır da çəvər. Təbii ki, diş yoxdursa implant olunur və implantın üstünə yenə çirkon qapaq qoyula bilər. Çirkon qapaq qoyula bilər. Əlbəttə ki, yəni çirkon özülün üstünə yerləşdirilən çirkon qapaqlar çox-çox daha estetik olur. İmplant, diş yoxdursa implant yerləşdirilir. Yəni, onun çeynəmə bir funksiyasından bir problem olur. Super, super, tam rahat, heç bir çeynəmədə mi, sağlıqda mı, diş ətində mi problemi yoxdur. Çünki tam higiyenikdir, təmizlənməsi də bir problem yoxdur. Rəng tutmur, üstünə heç bir şey yapışmır və təbii ki, metal keramikadan daha yaxşıdır. Aynen. Məsələn, bu indi dişlərimizi sağlam qalması üçün nə kimi tövsiyələriniz vardır? Biz stomatolog kimi nə etmək lazımdır ki, əlbəttə bu vinillər yaxşı bir şeydir, sirkon, metal, keramika yaxşı bir şeydir, bu metalsız keramikalar, amma sağlam diş əlbəttə hamısından yaxşıdır. Əlbəttə ki, təbii ki. Yəni, bunun üçün biz nə etmək lazımdır? İnsanların gigiyenaya qayət etməsi, biz həmişə deyirik, uşaqlıqdan da biz hamımız bunu bilirik, gündə 2 dəfə dişləri təmizlənməsi, ildə 1 dəfə həkimə müraciət edilməsi. Bundan başqa da əslində vaxt keçdikcə istər-istəməz insanların dişində problem əmələ gəlir. Bunu göz ardı etməməyi, vaxtı-vaxtında həkimə müraciət edib müalicə etməyi. Müalicə metodları çoxdur. Keyfiyyətli müalicə metodları var. Heç bir şeydən qorxub, ağrıdan qorxmaq o artıq keçmişdə qaldı. Anestetik maddələrlə keyləşdiririk və istədiyimiz stomatoloji prosedur həyata keçiririk. Son dərəcə ağrısız. Yəni, artıq 21-ci əsrdir, bu haqda danışmağı da deyməz. İnsanların sadəcə özlərinə fikir verməsi və fikir verirlər, gənclərimiz xüsusilə öz görünüşlərinə fikir verirlər, sağlığına fikir verirlər. İldə bir dəfə, iki dəfə diş daşlarının təmizlənilməsi çətin bir prosedur deyil, 15-20 dəqiqəlik bir prosedurdur və aylarca onun xeyrini insanlar görür. Bu qədər, başqa bir çətin, qəliz bir şey yoxdur. Sizin təcrübəniz də, uzun müddət təcrübəniz var. Mən
bir fərqi sizdən öyrənmək istəyirəm. Son illərdə insanlarda ağızlarında sağlam dişlərin sayı tendensiya azalmağa mı doğru gedir, yoxsa dişləri sayı artmağa mı? Çox sevinici haldır ki, düzəlir. Əvvəllər kariyeslər çox həddindən artıq çox dərəcədə idi. İnsanlar sadəcə həkimə gəlirdi, bir problem olandı. Dişi ağrıyır, o oldu, qırıldı və s. və s. İndi isə insanları bu problemləri gözləmədən özləri həkimə gəlirlər. Mən estetika istəyirəm, mən vinir istəyirəm, mən dişlərin ağardılması istəyirəm. Yəni sadəcə ağrı ilə gəlmirlər. Çox sevindirici aldır. İnsanlar çünki təbəssümlərinin, görünüşlərinin vacibliyini artıq başa düşməyə başladılar. Bir şəxsi həyatda bir xanımın və ya bir cavan oğlanın normal təbəssümünün gözəlliyi çox vacibdir. Və ya karyerada dişləri pis olan, dişləri əyri olan, görünüşü pis olan, dişləri ləkəli olan insanın karyerasının düzəlməsi mümkün deyil. Əlbəttə bu. Və bunlar, insanlar artıq bunu anlayır və mümkün olduğu eləyirlər. Çətin də deyil, bütün texnologiyalar artıq Azərbaycanda var. Bunu etmək üçün heç bir yerə getmək lazım. Mütəxəssislər də var və bunu etmək də asanlaşıb. Mən bir şey də sizdən soruşmaq istəyirəm, doktor. Əgər valideynlər uşaqlara fikir, çünki bu dişlərin özürləri uşaq vaxtdan qoyur da, nələrə xüsusi fikir versin? Bu ən gənc yaşlarından, 1-2-3 yaşından başlamış məktəbə qədər valideynlər xüsusi nəyə fikir versin ki, gələcəkdə bunların sağlam diş sayı daha çox olsun? Bir, dişlər çıxanın gündən, çıxan saatdan etibarən dişlər təmizlənməlidir. Valideynlər biraz düz bilmirlər. Bu süd dişlərinə dairdir. Süd dişləri, təbii ki, süd dişləri. Dişlər çıxmağa başladı 6-7 aydan, artıq təmizlənməlidir. Təbii ki, uşaq bunu edə bilməyəcək, fırçalamaq da olmur. Xüsusi təmizləyici vasitələr var, xüsusi tamponlar var, xüsusi barmağa taxılan fırçalar var. Birinci gündən dişlər, 2 dənə uşağın 6 aylıq uşağın dişi çıxıb, onları artıq təmizləmək lazımdır. İnsanlar, ikinci yanlış bilinən bir şey var ki, insanlar deyir ki, süd dişidir, onsuz da düşəcək, onsuz da dəyişəcək, fikir verməyək, müalicəsini eləyək, qətiyyən düzgün deyil. Dişlərin əyri olmasının gələcəkdə süd dişlərinin problemli olmasıdır. Onun da çox çətin bir şey deyil, müalicəsi də var, həkimlərimiz də var, uşaq stomatologlarında da var. Süd dişləri də mütləq müalicə olunmalıdır. 6 yaşından, 7 yaşından başlayaraq 12 yaşına qədər dişlər dəyişir, daimi dişlər çıxmağa başlayır. Xüsusi profilaktik vasitələr var, fluorlu gellər var, xüsusi silantlar var. Bunlar da çox ucuz vasitələrdir, edilməsi də çox asandır. Sadəcə valideynlər bunu bilmədiyi üçün etmirlər. 6-7-8 yaşında tətbiq olunan fluor gellər insanın orta yaşına, 40-50 yaşına qədər gələn dişlərindəki sağlamlığını saxlaya bilər. Bu, təsdiq olunub, elmi cəhətdən bilinir. 12 yaşına qədər eldən profilaktik vasitələr, xüsusi fissur sealantlar deyilən dişlərin üstünə örtülən laklar 20-30 yaşına qədər ağızda qalır və dişləri tamamən qoruyur. Düşünün ki, 30-35 yaşında bir insandır, heç bir şey yoxdur. Və bunu uşaqlıqda 1-2 saatlıq bir müalicə metodundan həll etmək olar. Allah gözəl. Qidalanmada nə xüsusi fikir vermək olar? Var mı bunun faydası? Şəkərli qidalanma. Yəni də biz bunu hamımız bilirik, valideynlər də bilir. Biraz diqqət edilməlidir. Təbii ki, uşağa deyə bilməzsən ki, yemə, şəkərli, konfet və s. Sadəcə yeyiləndən sonra təmizlənməlidir. Buna da diqqət edilsə, heç bir problem olmayacaq. Heç bir vaxt biz demirik ki, uşağınıza bu yeməyi və s. yeməyi verməyin. Uşaq istəyirsə, əlbəttə ki, konfet də yiyəcək, təbii, çox olmama şərti ilə. Amma onu yiyəndən sonra bir təmizləmək, bir fırçalamaq çox çətin bir şey deyil. İnanın ki, çox təsiri var. İnsan dişlərini gündə yatmaqdan əvvəl heç olmasa bir dəfə təmizləyirsə və təmizləməyən insan arasında çox fərq var. Ümumi sağlığa da təsir eləyir, görünüşə də təsir eləyir, insanın rahatlığına da ağrısı yoxdur, əziyyəti yoxdur. Sadəcə valideynlər buna biraz diqqət eləsinlər. Çox güzel. Məsələn, bu estetik stomatologiyadan danışsa, məsələn, çox əyri dişlər varsa, məsəl üçün, bunlar bu xüsusi dediyimiz bu breketlər vasitəsilə. Breketlərlə vasitəsilə mi, yoxsa bu vinillə bunlar düzəlirmi? Yəni, hansı yaşdan qoymaq olar? Ona da aydınlıq getirim. Uşaq yaşlarında 12 yaşından 18 yaşına qədər, 19 yaşına qədər təbii ki, qapaqlarla və ya vinirlərlə müalicə etmək məsləhət deyil. Uşaq hələn böyüyür, formalaşır, dişləri normal vəziyyətə gəlir və qapanışda diş əyriliyi, qapanışda bir qüsurlar varsa, diş əyriliyi varsa, bunlar ortodontik müalicə metodları ilə düzəldilir, briketlərlə düzəldilir, xüsusi çıxan aparatlarla düzəldilir.
Sadəcə müəyyən yaşdan sonra əyriliklər, qüsurlar varsa və insan ortodontik, əslində ortodontik müalicə böyüklərdə də tətbiq oluna bilər. Sadəcə qapaqlar, dişlərdə kariyes, qırıqlar, sınıqlar varsa artıq ortodontik müalicə olmayacaq. Çünki diş cərgəsindən başqa bir də dişlərin forması, rəngi düzəldilməlidir. Yəni böyük insanlarda qapaqla müalicəni məsləhət görürük. Yəni də vinirlər bunların ən asandıdır. Bəli, görüntülərimiz varsa. Nümunələri yenə göstərmək istəyirəm. Nədir bu aydınlıq gətirək ki, çox incə dırnaq qalınlığında 1 mm qalınlıqda dişləri bəzi hallarda heç yontmuruq. Yenə də konkret vəziyyətdən asılıdır. Bəzi hallarda yarım millimetrə qədər bir yontma olur. Yəni minə qatını heç keçmədən, dişə heç bir zərər vermədən demək olar ki, dişlər yontulandan sonra laboratoriyada xüsusi materiallardan çox sərt, baxmayaraq ki, 1 mm qalınlıqda rəsmdə gördüyünüz kimi bir incə bir təbəqədir, amma son dərəcə sərtdir. Sərt. Qırılmır və dişə xüsusi maddələrlə yapışdırılır. Tək-tək yapışdırılır, dişi qoruyur. Həm dişə gözəllik veririk, həm dişi qoruyuruq. Yenə də nümunələri göstərim. Bu ölçülər fərqli, orada insanın birinci bu diş ölçüləri götürür. Təbii-təbii ki, hər kəs individualdır. Karkas kompüter və yığılır ki, bu hansı, bir yan bayantın hansı bir görüşə olur. CAD-CAD texnologiyalar dediyimiz computer aided design, computer aided machining, bunlar tamamən kompüterdə, hətta robot... İnsanın hansı görünüşdə olduğunu onu da verə bilirsiniz. Bəli. Əvvəlcədən bunu görüntüsünü xəstəyə göstəririk, məsləhətləşirik. Daha əvvəl dediyim kimi, hər kəsin öz zövqü var. Öz zövqə görə dişləri düzəldirik, kimsə biraz uzun dişlər istəyir, kimsə biraz xırda dişlər istəyir. Daha sonra bu kompüter vasitəsilə xüsusi kesmə aparatları var. Yəni buna insan əli də heç deyimir demək olar ki, sadəcə rənglənməsində biraz... Bu sıfır xətadan bu tam... 100% keyfiyyətli vəziyyətdə düzəldilir. Çox gözəl, sevinirici haldır. Doktor, verilişimiz sona yetir. Sözünüz nə olar tamaşaçılarımıza bu estetik stomatologiya bağlı? Onu da bir görüntü ilə göstərmək istəyirəm. Sözə də artıq ehtiyac yoxdur. Yuxarıdakı görüntüdən artıq 21-ci əsrdir. Yuxarıdakı görüntüdən qurtulmaq lazımdır. Bir həftə ərzində, 10 gün ərzində aşağıdakı ikinci rəsimdə gördüyünüz vəziyyəti əldə etmək olar. Hər kəsə bunu məsləhət görürəm. Hər kəsi belə gözəl dişlərlə görmək istəyərdik. Təşəkkür edirəm, doktor. Tamaşaçılara xatırlatmaq istəyirəm. Bugünkü qonağım Ankara Universitetinin stomatologiya fakültəsinin məzunu, bir çox beynəlxalq stomatoloji konfransların, cəmiyyətlərdə iştirak etmiş, Azərbaycanın aparıcı mütəxəssislərinin biri və 14 illik praktika malik Medistal Klinikasının həkim stomatoloqu Fərid Zeynalov idi.